Ayda da mən indiki məqamda istəyərdim ki, bizim birbaşa bağlantılı olduqda olan ekspertlərimizlə danışaq. Söhbət hərbi ekspert Elxan Şəhliyev və siyasi şərhçi Mübariz Göyüşlüdən gedir. Hər ikinizi salamlayıram. Axşamınız xeyir olsun. Mübariz bəy, sizinlə sizinlə başlamaq istirəm əsində söhbətə. Məsələ ondan ibarətdir ki, Paşinyanın dünən Ermənistan İctimai Televiziyasına açıqlamaları oldu və orada belə bir məqam vurğulandı ki bəs qondarma rejiminin yeni rəhbərliyini niyə təbrik edilməyib. Əslində paşinyan Arayikin istifa məsələsinə görə təəssüfləndiyini vurğuladı və yeni bir səbəb tapmadı ki, qondarma rejiminin təzə rəhbərliyini təbrik eləsin və əvəzinə qeyd etdi ki, onun üzərinə çox böyük məsuliyyət düşür on üzərinə çox böyük məsuliyyət düşür. Əslində orada hansı hansısa bir incə mesajın ötürülməsi hiss edildimi və ya sizin şərhiniz bununla bağlı nə ola bilər? Təşəkkür eləyirəm, bir daha salamlayıram tamaşaçıları, sizləri. Mən qeyd edeyim ki, bu Paşinyanın əgər belə deyək, təbrik mesajı göndərməzsə və mən də gözləyirəm ki, göndərməsin. Bu paşinyanın atdığı növbəti e, müsbət e, addım olacaqdı. E, Hardolsa ikinci və ya üçüncü müsbət addım olacaq. İlk addım isə təbii ki, onun Azərbaycanın e, belə deyək, e, 86,6 min kvadrat kilometr ərazisinin tanıması ilə bağlı şifahi şəkildə də olsa elan etdiyi fikir olmuşdu. E, və həqiqətən də Paşinyanın bu Qarabağdakı belə də şounu, seçki adı altında keçirilən şounu dan sonra seçilən şəxsi təbrik etməməsi, düşünürəm ki, Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşmasında irəliyə doğru atılmış çox ciddi addımlardan biri ola bilər. Və Paşinyan bu barədə də fikir söylədi ki, beynəlxalq aləm belə əsaslandırır ki, beynəlxalq aləm də bu məsələləri qəbul etmir və beynəlxalq aləmin e, belə deyək, tələblərinə qarşımı e, addımlarına qarşı getməyin mənası yoxdur. E, bu mənada mən e, bu davranışı çox e, müsbət qiymətləndirirəm. Hesab elirəm ki, e, əgər axıra qədər Paşinyan bu e, mövqeyini saxlaya bilərsə, ki, ona daxilində çox ciddi təzyiqlər var, çox ciddi reaksiyalar var, faktiki olaraq radikal ə, ə, qruplar, daşınaq qrupları ə, belə deyək, şokdadılar başqonyanın bu addımından. Əgər sona qədər bu mövqeyini münasibətini saxlaya bilərsə, çox böyük bir addım atılmış olar. Ə, və ə, bu həm də belə bir mesajdır ki, Qarabağdakı separatizm ə, separatizmin sonunun yaxınlaşması ilə bağlı bir elan kimi də qəbul edə bilərlər. Oradakı separatçı terrorçu Xumta rejimi Mən düşünürəm ki, bu günləri Rusiyanın prezidenti Vladimir Putinin də Ermənistan'a Paşinyan'a ünvanlanan mesajı çox əhəmilidir. Onun qeyd eləməsi ki, siz özünüz Azərbaycanın ərazi bütövlüyünü tanıdırsınız. Bütün bunlar hamısı dediyim məqamlara doğru istiqamətlənməklə bağlı bir işarətdir. Eyni zamanda bu gün Ağdamxankənd yolundan Rusiyadan göndərilən yardımın Müzəffətən qanunları çərçivəsində yoxlanışdan keçərək gedib-getməsi -ketmə, də hesab edirəm ki, müsbət bir addımdır və Azərbaycanın artıq Qarabağdakı separatçı terrorçu rejimi onun terrorçu rəhbərlərini blokada almasının və sıxma sıxıştırmasının etdiyi təzyiqin biz real nəticələrini görə bilirik. Çox yaxın yaxın zamanlarda biz ordakı belə deyək separatizmin tamamilə köklünün kəsilməsinə şahid ola biləcək. Mübariz bəy, bu yüklərin Ağdamxancandı yolu ilə Xankəndiyə doğru getməsini və ora çatmasını bir müzakirə eləmək istəyirəm. Sizin də hər zaman fərqli yanaşmanınız, yanaşmanız və proqnozlarınız olub. Bu yolla artıq yük avtomobilinin hərəkət eləməsi hansı anlama gəlir? Yəni sabah ayılıb biz nə görə bilərik? Hansı dəyişikliklərin şahid ola bilərik? Bu yükün ora getməsi nəyə təkan verir? Təşəkkür edirəm maraqlı qeydlər bildirdiniz. Mən bildirim ki, 2-ci Qarabağ müharibəsindən sonra Azərbaycan siyasi leksikona bir Zəngəzur dəhlizi anlaşmasını gətirdi. Nə qədər Ermənistan buna qarşı müqavimət göstərməyə çalışsa da, və Azərbaycanə müxtəlif ittihamlar irəli sürsə də, Azərbaycan bu ifadənin ə, mövcudluğunu və onu siyasi leksikona qazandırmağa nail ola bildi. Və daha sonra biz Laçın yolu ilə bağlı məsələləri yavaş-yavaş arxa planlara keçirməyə başladıq və burada nəzarət təmin olundu. Və bu proseslərlə yanaşıb biz Ağdam Xankəndi marşrutu ilə bağlı ifadəni səsləndirərkən ermənilər və onların havadarları çox möhkəm buna qarşı müqavimət göstərməyə başladılar. Qətiyyən bunun qəbul edilməz olduğunu vurğulayırdılar və ə, Azərbaycan ə, bu Ağdam-Xankəndî marşrutu ilə bağlı məsələni ilkin olaraq Avropa İttifaqı Şurasının prezidenti Şarl Elmish və Beynəlxalq Qırmızı Xaç Komitəsinin səsləndirməsi ilə razılığı ilə artıq bu leksikona bir növ ə, həyat qazandırmış oldu və bu günləri Ə, düzdür, bizim yüklər olmasa da belə, Rusiyaya məxsus olsa da bu yük ə, bu marşrutdan istifadə edərək bu yüklərin Qarabağdakı ə, erməni sakinlərinə doğru istiqamətlənməsi o stereotipləri sındırmağa, ə, sındırılması demək oldu elə açıq desək və ə, Rusiyanın ardınca da ə, düşünürəm ki, ə ermənlərə Azərbaycanın bu göndərdiyi yardımlar 2 tır artıq yola düşə bilər. Biz yəqin ki, yaxın zamanlarda bunun da şahidi ola biləcəyik və bununla da bu yolun işlək olması və bu yoldan istifadə edərək ə, Qarabağdakı sakinlərə, ermənlərə yardımların aparılmasının mümkünlüyü ə, təsdiqlənəcək və paralel olaraq onların humanitar fəlakət Orda aclıq, soyqurum kimi e, yalanları da e, belədir. Bu arqumentlərlə tamamilə arxa plana keçmiş olacaq. Mən eyni zamanda düşünürəm ki Buyurun, buyurun, davam biz, edə bilərsiniz. E, biz mən düşünürəm ki biz bu hadisə ilə Fransanın o Parisin merinin e, belə deyək, qeyriqi qanuni şəkildə bir qrupa rəhbərlik eləyərək yardım gətirməsi ondan qabaq Ermənistanın Laçın yolundan yardım keçirmə cəhdləri artıq bu addımlarla tamamilə arxa plana keçəcəkdi. Əgər kimsə e, beləlik Qarabağda Ermənlərə yardım mı və ya başqa yüklər çatdırmaq istəyirlərsə, Azərbaycan qanunları çərçivəsində bu addımı ata bilərlər. Ona da Azərbaycan icazə verəndən sonra. Bax, artıq bugünkü tırın yola düşməsi mən hesab edirəm ki, bu nəticələri doğuracaqdır. Təşəkkür edirəm, çox sağ olun Mübariz bəy. Qeyd eləyim ki, birbaşa bağlantıda Mübariz göyüşlülüyə bir müzakirə apardıq, xüsusən də yüklərin Xankəndi istiqamətinə çatdırılması baxımından. Səs hadisələrinin inkişafını 24 saat ərzində ayrı-ayrılıqda izləyə bilərsiniz. Hələlik özünüzə möğət olun. Görüşərik.